Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycan tibb elminə ağır itki üz verib. Mətbuatas xəbər verir ki, tanınmış alim, nevroloq Zakir Əliyev vəfat edib. Zakir Əliyev Azərbaycan Tibb Universitetinin uşaq xəstəlikləri kafedrasının professoru idi.